Salam, mən Leyla. Və mən Hüseyn. Leyla əgər imkan verirsə, sizə video hesabat təqdim edəcəyik. Video hesabat deyinə yəni nə? Aydın danışdı ki, Lənkəran Regional Təhsil İdarəsinin fevral... Bir də mart. Sən imkan versən mən deyirdim də, sözümü kəsmə. Fevral və mart ayında baş verən yeniliklərdən danışacağıq. Amma çox qısa olacaq. Onu bilirik də, onsuz da burada yarım saatlıq video çəkən deyilik ki, nəsə, əvvəldən yaxşı başlamadıq. Amma qısa və maraqlı təhsil hadisələrlə sizi məlumatlandıracaq. Yaxın 4-5 dəqiqə ərzində. Elə 5 dəqiqədir sən danışsan da. Xahiş edirəm ekranı iki hissəyə bölək. Bax belə, indi görüm kimsə yenə mənim sözümü kəsməyə fürsət tapacaq ya yox. Yaxşı, keçək əsas mövzuya. Azərbaycan Gənclər Günü münasibəti ilə keçirilən tədbirdə gənc fəal təhsil işçiləri təltif olundular. Lənkəran Astarı Regional Təhsil İdarəsinin müdiri Bəhruz Mehdiyev bir qrup təhsil sektorlarının və təhsil müəssisələrinin rəhbərləri ilə görüşdü. Görüşdə ötən 3 il ərzində ümumi təhsil məktəblərində aparılmış keyfiyyət monitorinqlərinin icmalı nümayiş etdirildi və icmalda qeyd olunan göstəricilər əsasında müzakirələr aparıldı. Həmçinin ümumi təhsil müəssisəsində keyfiyyətin qiymətləndirmə çərçivəsi iştirakçıların diqqətinə çatdırıldı, sənəddə qeyd olunan sahələr və meyarlar barədə məlumat verildi. Dedim də, Leyla imkan verməyəcək. Gəlin sizə danışım rəqiblərinə imkan verməyib qalib olan komandadan. Təhsil oyunları platforması layihəsi çərçivəsində Astara şəhərindən məktəblər arasında canlı intellektual oyun keçirildi və Lənkəran şəhəri 3 nömrəli tam orta ümumi təhsil məktəbinin komandası birinci yerə çıxdı. Bakıda keçiriləcək final mərhələsində komandaya uğurlar arzulayırıq. Sabahın alimləri 14-cü Respublika layihə müsabiqəsinin final mərhələsindən isə 2 istiqamət üzrə 3 şagirdimiz gümüş medal qazandı. Cəlilabadda, Masallıda, Lənkəranda və Yardımlıda təhsil verənlərin sertifikatlaşdırılması ilə bağlı məlumatlandırıcı və dəstək xarakterli görüşlər keçirildi. Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi yad edildi. Soyqırımın 33-cü il dönümü ilə əlaqədar Lənkəran Regional Təhsil İdarəsinin rəhbərliyi və kollektivi faciə qurbanlarının xatirəsinə ucaldılmış abidəni ziyarət etdi, önünə qərənfillər düzdü. Lənkəran Astar regionu üzrə təhsil müəssisələrindən vakant yardımçı pedaqoji heyət vəzifələrinə 643 namizəd imtahan verdi. Respublika Fənn Olimpiadalarının final mərhələsinə kimi bir neçə təcrübəli direktor və müəllimlərlə birgə nəticələr təhlil edildi. Keçirilən görüşlər zamanı mərhələ alan şagirdlərlə yanaşı ötən olimpiadanın qaliblərinin fikirləri də dinlənildi. Lənkəran Regional Təhsil İdarəsi tərəfindən görüləcək əlavə dəstək tədbirləri barədə qarşılıqlı müzakirələr və planlaşdırmalar aparıldı. Nəticədə 28 şagirdimiz artıq finaldadır. Hər birinə uğurlar. Masallıda riyaziyyat ayı çərçivəsində keçirilən müsabiqələrdə qalib gələn şagirdlərin mükafatlandırma mərasimi keçirildi. Fotostendlərə, şagirdlərin əl işlərinə baxışdan sonra müxtəlif nominasiyalar üzrə yüksək nəticə yığan şagirdlər medal, diplom və qiymətli hədiyyələrlə mükafatlandırıldı. Beynəlxalq ana dil gününü bir-birindən maraqlı tədbirlərlə qeyd etdik. Təhsil almaq üçün dəyərli masalar, inşa, rəsm müsabiqələri, interaktual yarışmalar təşkil edildi. Həmçinin doğma dilimizin zənginliyi və tarixi əhəmiyyəti barədə müzakirə aparıldı, ədəbi bədii kompozisiyalar nümayişi baş tutdu. Təhsildə inkişaf və innovasiya üzrə 9-cu qrant müsabiqəsində təhsil verənlərin fəal iştirakına dəstək məqsədi ilə qrant layihə yazılışı adlı onlayn təlim keçirildi. Elm və Təhsil Nazirinin müavini Həsən Həsənlinin Astara rayonuna işgüzar səfəri maraqlı anlarla yadda qaldı. Səfər çərçivəsində Həsən müəllim bir sıra görüş, təhsil müəssisələrinin bağış və vətəndaş qəbulu keçirtdi. 476 nəfər şagirdimiz Respublika fənn müsabiqələrinin və Lütfüzadə adlı məntiq riyaziyyat olimpiadasının yarımfinal turuna vəsiqə qazandı. Regionumuzda fəaliyyət göstərən ümumi təhsil məktəblərinin rəhbərləri ilə silsilə görüşlər keçirildi. Müxtəlif rayonlarda keçirilən görüş zamanı qarşıya qoyulmuş hədəflərin nail olması, şagirdlərin olimpiada və müsabiqələrə, eyni zamanda monitorinq və buraxılış imtahanlarına hazırlığı və iştirakının təmin edilməsi istiqamətində görülən tədbirlər müzakirə edildi. Qeyd olunan məsələlər barədə müvafiq tövsiyə və tapşırıqlar verildi. 6-cı siniflər üçün onlayn monitorinq keçirildi. Azərbaycan dili, riyaziyyat, təbiət və xarici dil fənləri üzrə 132 mərkəzdə keçirilmiş monitorinqdə 8000 nəfərdən çox şagirdimiz iştirak etdi. Bir o qədər də 9-cu sinif şagirdləri üçün növbəti sınaq imtahanı keçirildi. Ən yaxşı təqdimat müsabiqəsinin ilkin mərhələsi yekunlaşdı. Ümumi liderimiz Heydər Əliyevin anadan olmasını 102-ci il dönümü ilə əlaqədar təşkil olunan müsabiqədə 9-11-ci sinif şagirdlərinin təqdimatları müsifə heyəti tərəfindən qiymətləndirildi. Son olaraq da sizə regionumuz üçün önəmli olan başqa bir tədbirdən danışım. Elm və Təhsil Nazirliyi, Dövlət Məşğulluq Agentliyi, Lənkəran Astar Regional Təhsil İdarəsinin dəstəyi ilə Regional İnkişaf İctimai Birliyi tərəfindən təhsilin keyfiyyətinin artırılmasına həsr olunmuş görüş keçirildi. Çıxışlar və panel zamanı bir sıra mühüm məsələlərə toxunuldu. Mən də bir məsələyə toxunum. Əslində video əvvəlində seyr etdiyimiz mübahisələr, bir-birimizin sözünü kəsməyimiz və s. hamısı 1 aprelə görə idi. Amma sonradan öyrəndik ki, bu videonun çəkilməsi bir neçə gün çəkəcək. Heç 1 aprelə də çatmayacaq. Bu ekran bölən xətti yığışdıraq.
Əla. Mart aylarında bayram günlərinə çıxartdığımız ən önəmli dərs insanlara hörmətlə və mərhəmətlə yanaşmaq, bir-birimizə dəstək olmaqdır. Bir də Leyla, küsmək, incimək yerinə bağışlamaq və kompromisə getməkdir. Gələn günlərimiz xeyirli olsun. Növbəti ayın hesabatını indidən səbirsizliklə gözləyirik. Hamıya uğurlar! Hüseyin, bu videolar çaparada çəkilib ki, bilmirdim bir apraya çatmayacaq. Olar Leylanın danışdığı yerləri çıxaraq videodan. Səni direktora şikayət edib, sən də bax.